Azərbaycanın xalq artisti Valik Qərimov kimdir? Məlumatı keçməzdən öncə kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Valik Qərimov 1944-cü il mart ayının 20-sində İranın Şərqi Azərbaycan ostanının Miyana şəhərində dünyaya gəlib. 1969-cu ildə Əliyev adına Azərbaycan Dövlət İncəsənət İnstitutunun Dram və Kino Aktyoru Fakültəsini bitirdikdən sonra öz aktyor tələbini həmişəlik olaraq Sumqayıt teatrı ilə bağlayıb. Bu teatrda 70-ə yaxın obraz yaradıb, rejissor kimi bir neçə tamaşaya quruluş verib. 1990-cı ildə Azərbaycan Teatr Xadimləri İttifaqının üzvüdür. 90-cı ildə Azərbaycan Respublikasının əməkdar aktyorudur. 2000-ci ildə isə Azərbaycan Respublikasının xalq artisti fəxri adına həmçinin prezident mükafatına layiq görülüb. 2015-ci ildən etibarən Gəncə Dövlət Dram Teatrında aktyor və rejissor kimi fəaliyyət göstərir. 4 iyun 2020-ci ildə Vaqif Səməd oğlu medalı ilə təltif edilmişdir. Loğman Kərimovun qardaşıdır. Həyat yoldaşı Zəhra Bayramqızı Kərimova Sumqayıt şəhərindəki 20 saylı Göy Qulşağı Uşaq Bağçasının müdürü vəzifəsində olmuş 30 may 2016-cı ildə vəfat etmişdir. 13-dən çox filmlərdə rollar aparmışdır. Bəxt düzüyü filmində Moşu Göyəzənlisi kimi 1991-ci ildə tamaşaçıların sevimlisinə çevrilmişdir. Bəxt düzüyü 2 filmində isə 2017-ci ildə Moşu Göyəzənlisi rolunda yenidən ikinci dəfə rolunu aparmışdır. Və sonda kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.